Bismillahir rahmanir rahim. Alhamdulillahir rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhləbeyti əshabına üzərin olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. Baxın, gözəl bir söz. Əbuləğussənə. Uca Allahı ən gözəl tərifləmək nədir? Yəni bir insan Rəbbini ən gözəl sözlərlə tərif etmək istəyirsə, o la ilaha illallah kəlməsidir. Bundan gözəl tərif ola bilməz. Bundan gözəl yəni tərifləmə ola bilməz sənə ola bilməz. Çünki nəyə görə? Lə iləh illallah, yəni Allahdan başqa ibadət haqq məbud yoxdur. Desən ki, ey Rəbbim, ibadətə yalnız sensən layiq. Yəni Allahdan başqa qəbirdən, daşdan, ağacdan və s. istəmək olmaz, subhanullah. Ən gözəl tərifləmə nədir? Sənə lə iləh illallah. Ilə və abləğü duə, ən gözəl dua. Ən üstün dua nədir? Əstəğfurullah. Allah məni bağışla ən yəni, önə görə insan dilindən düşülməsin. Lə iləhə illallah, əstəğfirullah. Baxın nəyə görə lə iləhə illallah? Çünki o təvhiddir. Nə deməyidi? Allahdan başqa qəbirdən, daşdan, ağacdan və sair istəmik olmaz. İnsan ancaq qəlbini Allah'a bağlamalıdır. Əgər bir insan təvhidi güclədirsə, o hər zaman qəlbini Allah'a bağlayacaq. Onun qəlbində rahatlıq olacaq. İnsanlar içərisində ən güclü qəlb sənin qəlbinin olmasını istəyirsənsə, Allah təvəkkül eylə. Yəni təvhid kəlməsi, Lə iləhə illallah və bil istighfar bağışlanma dilə. Çünki bağışlanma diləmə ilə əstəğfirullah kəlməsi ilə günahların bağışlanır və əzab, müsibət, bəla nədir? Səndən uzaqlaşır. Allah təala niyə? Uzaqlaşdırır. Ona görə də mömin qəlbi ancaq Allah'a bağlanmalıdır. Baxın deyək Abdullah el-Məsud radiyallahu anhu, İnna Allahə zəvəccəlla Allah, Allah təala sizin ruzunuzu böldüyü kimi əxlaqınızı da bölüb Ən gözəl axlaq Allahdan bir nemətdir. Və innəllaha yuətilu malə alə man yuhibbu və ma la yuhibbu. Allah təala mal mülkü sevdiyinə də verər, sevmədiyinə də verər. Və Ve la yuətil iiman, iimani isə ancaq sevdiyinə verər. Allah qulunu sevsə, onu iman sahibi edib. Yəni sən Rəbbinə iman gətirmisən, küfr edənlər deyilsən, namaz qılanlardansansa, bu Allahın ən böyük sevgisidir. Ona görə ey insan sevin. Əgər sən doğru yoldasansə, Rəbbim sənə imanı bəxş edibsə, Rəbbimin ən böyük nemətindən ayrılmısan. Allahım, sən bizi imanda sabit elə, dualarımızı qəbul elə, sıxıntımız aradan qaldır, dünyasını dəyişən valideynlərimizin məkanını cənnət elə. Allahım, sən bizim bu gözəl vətənimizi qoru, məkkir düşmənlərin, hilələrindən, fitnələrindən, fəsaddarından. Amin.